İkinci Qarabağ müharibəsindən sonra Gəncə eyni zamanda Kəlbəcər rayonunun inkişafı ilə bağlı öz sözünü deyir və deməlidir. Çünki hal-hazırda bizim Kəlbəcərə yeganə, yəni rahat gedə biləcəyimiz yol Gəncədən Göygölə, Göygöldən Kəlbəcərədir. Rahat deyəndə yaz mövsümündə ancaq rahat biz o yoldan istifadə edə bilərik. Çünki qış aylarında yol həm bəzi yerlərdə keçilməz olur, həm də çox təhlükəli olur. Bu yol faktiki olaraq Sovet vaxtında olmayıb, bir cığır idi. Biz qısa müddət ərzində o cığırı genişləndirdik və mən özüm də keçən il o yoldan Kəlbəcərə getmişdim, Murov aşırımından keçərək. Və hal-hazırda Murov dağının altından böyük, yəni uzun məsafəli, haradasa 12 kilometr məsafəsi olan, təxminən 12 kilometr tunel çəkilir. Yəni Kəlbəcərin gələcək inkişafı, vətəndaşların ora qayıtması və Kəlbəcər rayonunun və eyni zamanda Laçın rayonunun təchizatı böyük dərəcədə bu bölgədən təşkil ediləcəkdir. Ona görə Gəncə və bu zona azad edilmiş torpaqların bərpası üçün və vətəndaşların rahat yaşaması üçün xüsusi əhəmiyyət daşıyır. Və hal-hazırda bizim hərbi postlarımıza, bizim sərhəd boyunca yerləşən postlara da əsas təchizat buradan gedir. Ona görə Gəncə və Gəncənin ətrafında yerləşən ərazilərin bundan sonra da ölkəmizin həyatında xüsusilə azad edilmiş torpaqların həyatında xüsusi rolu olacaqdır.